Məktəb fədəsələri haqqında məlumat vermək istəyirəm. Ümumiyyətlə, bu bir reallıqdır ki, məktəblərdə şagirdlər arasında ünsiyyətin effektiv qurulmaması, davranış pozuntuları, nitq mədəniyyətinin azalması, danışıq üslubunun kobudlaşması, xarici qısaldılmış sözlərə meyilli, həmfikir və həmsöhbət dostlar tapa bilməməkdən hallarına tez-tez rastlaşırıq və bu özünü aşağı şəkildə sosial şəbəkələrdə gənclərin və yeniyetmələrin paylaşımlarındakı məhdud və təhlükəli düşüncə tərzində ümumiyyətlə, düzgün diyaloğun qurulmamasında keskin şəkildə biruzə verir. Və bu hallar xüsusilə regionlarda, bölgələrdə daha çox rast gəlinir. Məktəblərdə ətrafında şagirdlərin müşahidələrini göstərir ki, valideynlərin gün ərzində təsərrüfatla məşğul olması, nəzarətin az olması, valideynlərin öz övladlarının savadlıq səviyyəsinin artırılmasının yetərcə olmamaları, ailələrdə ümumiyyətlə münaqişələrin olması, bir də ki, dünya görüşünün inkişaf etkilərindən belə deyək, rayonumuzun innovativ novator müəllimləri ilə tanış oldum. O müəllimlərdən biri də Samirə müəllimədir. Və Samirə müəllimə keçən qrant variyasında qalibidir. Keçən də bu qrant variyası qalibi olub və çox sevinirəm ki, bu rayonda belə qabaqcıl müəllimlər var, gənc müəllimlər var və müəllimənin irəli sürdüyü layihənin də topiki mövzusu çox indiki zamanda aktual problemlərdən biridir. Ümumiyyətlə, cəmiyyətin inkişafında mütaliyyənin çox rolu var. Mütaliyyə, tədris, tərbiyə, təhsillə vəhdət təşkil edərsə, bu tədris prosesinin effektiv olmasında, müəllim-şagird münasibətlərində optimal şəkildə qurulmasında çox önəmlidir. Ümumiyyətlə, mənimlə gəlir ki, mütaliyyə hər bir şəxsin tələbatına çevrilməlidir. Mən burada biraz psixoloq kimi yanaşacağım. Bəzən diriyə hər hansı bir kitab oxuduq mənim həyatımı dəyişdirdi və yaxud da hər hansı bir şəxsi məsələnin həll olunması da bu kitabın mənə böyük rol oldu. Ümumiyyətlə, kitab elə bizim bəşər cəmiyyətimizin ən böyük möcüzələrindən biridir və insanın dünya görüşünün formalaşmasında, cəmiyyətin inkişafında, uşağın idrakının, təxəyyül, təfəkkürün formalaşmasında kitabın çox böyük rolu var. Və mən çox sevinirəm ki, mənimə belə bir məsələni qabartdı və mən düşünürəm ki, təkcə bu 11 məktəbdə yox. Bizim Cəlilabadda 125 məktəbimiz var və mərhələli şəkildə zaman-zaman digər məktəblərimizdə də bu layihəni tətbiq edək və təhsil şöbəsi olaraq biz hər zaman belə gənc müəllimlərin yanındayıq, hər zaman dəstək göstərməyə hazırıq və hər birinizə mən bu yolda çox uğurlar arzu edirəm. Təşəkkür edirəm hamınıza. Çox sağ olun. Bu maddə və sayt satınır mənə səbəblərdən. Bunu Təhsil Nazirliyi öz öhdəsində götürür, maliyyələşdirir və ideyə həyata keçirilir və bunun nəticəsində təhsilimiz inkişaf edir. Müəllimlərin burada iştirak etməsinin nə xeyri var, nə faydası var. Müəllim hətta burada qalıb gəlməsə də layihəsi nələr əldə edəcək? Müəllim sərbəst layihə yazma bacarığı inkişaf edətdirir. İnnovativ vasitələrdən, innovativ texnologiyalardan tədrisdə necə istifadə edəcək? Bunu belə deyilir, inkişaf edətdirir. Ümumilikdə müsabiqə, yəni qrant müsabiqəsi müəllimin pedagoji və fərdi inkişafına yönəlmiş bir müsabiqədir. Və innovativ texnologiya bir sözlə bu müsabiqə bütövlükdə müəllim fərqi pedagoji inkişafına yönəlmiş müsabiqədir. Müsabiqədə iki kateqoriya üzrə keçilir. Müəllimə təşəkkür edirəm ki, məni bu müsabiqəyə dəvət etdiyinə görə, qoşduğuna görə və bir müəllim kimi ona deyə bilərəm ki, mütaliyyə insan həyatında çox böyük rol oynayır və çox dəyərləndirirəm bu layihəni. Çox sevinirəm ki, bizim rayon təhsilində də belə bir layihə artıq özünə yol açıb və özünə tərəfdarlar toplayır. Yəqin ki, bundan sonra da işimiz uğurlu alınar. Mütaliyyə insanın şəxsiyyət kimi formalaşmasında, vətənpərvərlik, gözəl insan olmaq üçün, vətənpərvər şəxsiyyətləri yetişdirmək üçün ən birinci ali təhsil, ümumiyyətlə təhsil olmasa da, hər hansı bir titula sahib olmasa belə mütaliyyə sayəsində gözəl, hər tərəfli şəxsiyyət formalaşdırmaq olar, şəxsiyyət kimi yetişmək olar. Və bu barədə bu baxımdan bu müsabiqəni çox yüksək qiymətləndirirəm və təkrarçılıq olmasın, özümün də məni dəvət etdiyinə görə bir daha təşəkkür edirəm, eyni zamanda hamınıza işimizə uğurlar. İnanıram ki, uğurlu işlər əldə edəcəyik. Uğur bizimlə olar, inşallah. Çox sağ olun.